Değerli kardeşler, Allah Teala'ya həmd olsun ki, Ramazan ayına çox az bir müddət zaman qalıb. Allah'a dua edib ondan istəyirik ki, bizləri mübarək Ramazan ayına yetişdirsin, bu aya çatdırsın. Həqiqətən də bu aya çatmaq, bu ayda ibadət etmək, bu aydan günahları bağışlanmış halda çıxmaq böyük xoşbəxtçilikdir. Əsl zəfər qələbədir. Bu ayı qarşılamaq haqqında Allah razı olsun kardeşler, suallar verirlər. Bir-birimizə nəsihət etməyimizi tövsiyə edib buyururlar. Ramazan ayını qarşılamaq haqqında elm əhli müəllimlərimizin çox gözəl dərsləri, xutbələri, nəsihətləri vardır. Ramazan ayını dua edərək qarşılamaq, Ramazan ayını Kur'an-ı Kerim oxumaqla qarşılamaq, Ramazan ayını Allah'tan bağışlanma istəyərək qarşılamaq, Ramazan ayını məscidlərə çoxlu gəlib gedib cemaat namazlarında iştirak etməklə qarşılamaq, Ramazan ayını oruç tutmaqla insanı Allah'a yaxınlaşdıran en güzel əməllərdən biri hesab olunan oruç tutmaqla qarşılamaq. Bu haqda Allah razı olsun müəllimlərimizin çox gözəl nəsihətləri, tövsiyələri, Allah həmd olsun dərsləri vardır. Mən öz növbəmdə bir xüsusa Allah'ın izni ilə diqqət çəkmək istəyirəm. Bu da Ramazan ayında hamımızın demək olar ki, qarşılaşdığı bir məsələ, bir mövzu haqqındadır. Kardeşler, xüsusilə də Ramazan ayında sual verib soruşurlar ki, müxaliflərdən bizləri iftara dəvət edənlər olur. Müxaliflərdən, yəni hizbilərdən, mumeyyilərdən, ondan sonra xavaricilərə qardaş deyənlərdən, təkfirçilər ilə oturub duranlardan, onları da əhl-i sünnə qardaş hesab edən şəxslərdən bizləri iftara dəvət edənlər olur. Adil Rəcəbovun, Veysel Orucovun, Əlixan Musayevin, Ağali Şirvanlının və başqalarının dərslərinə gedib gələn, onların məclislərində oturub onlarda faydalanan, onların dərslərini paylaşıb, o cemaat ilə yoldaşlıq edən şəxslərdən bizləri iftara, Ramazan orucu açmağa, hətta əqiqlərə, toylara dəvət edənlər olur. Bizlər necə edək? Qiymətli qardaşlar, bu sualın cavabı onların məclislərində hizbilərin, mumeyyilərin, təkfirçilərin, xavaricilər ilə oturub duranların, onları əhl-i sünnə və cəmaa hesab edənlərin, Adil Rəcəbovun, Veysel Orucovun, Əlixan Musayevin, Ağali Şirvanlının və digər zəlalət, xatakar dəvətçilərin, cəmaatın dərslərində oturub iştirak edən, onlar ilə yoldaşlıq edən, onlara dəvət edib çağıran şəxslərin məclislərində, xeyir işlərində iştirak edib oturmaq düzgün deyildir. Qadağandır, haramdır, olmaz. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm bu haqda bizlərə xeyli nəsihətlər edib. Zəlalət əhlinin, bidət əhlinin, özündən fikir, mövqe, rəy, cərəyan, məzhəb çıxardı formalaşdıranların məclislərində oturmamaq, onlar ilə yoldaşlıq etməmək, onlar ilə dostluq etməmək, onların dəvətlərinə icabət etməmək. Allah Teala bu haqda Kur'an-ı Kerimdə neçə ayələrdə buyurur. Ta ki onlar tövbə edib haqqa gələnə qədər, tövbələrini bəyan edib izhar edənə qədər, tövbələrinə sadiq olub əməl edənə qədər onlar ilə oturub durub yoldaşlıq etmək, onların məclislərində iştirak etmək, onlar ilə qaynayıb qarışmaq icazəli deyildir. Allah həmd olsun ki, bu haqda sahabələrdən, alimlərdən, tabiinlərdən nə qədər rəvayətlər vardır.
icazəli deyil, olmaz. Görürük ki, Allahın müvəffəqiyyəti ilə qardaşlar bu cavabla kifayətlənirlər. Ayələri oxuyan zaman, hədisləri oxuyan zaman, səhabələrin, sələflərin sözünü deyib söyləyən zaman bu cavablar ilə kifayətlənirlər. Amma bəzi qardaşlar irad bildirirlər. Axı Ramazan ayıdır, qardaşlıq ayıdır, mehriban olmaq lazımdır. İndi məni oruc aşıya dəvət edib, gedib yeyib içib, çıxıb qaydacam. Rasul sallallahu aleyhi və səlləm demirmi ki, dəvətə icabət etmək lazımdır? Səni dəvət edənin dəvətini qəbul et. Aranızda salamı yayın. Yemək yedirdən nə xeyirli müsəlmandır. Yemək məclislərinə, toy məclislərinə icabət eləmək hədislər var. Bəs bu hədislər, bu rəvayətlər necə başa düşək? Əziz qardaşım, mənim, sənin, hamımızın üzərinə düşən ilk vəzifə Allahın və Rasulü Muhammed sallallahu aleyhi və səlləmin və onun səhabələrinin dəvətinə icabət etməkdir. Onların tapşırıqların, sözlərin eşidib başa düşməkdir. Filanca şəxslərin dəvətinə icabət etməmişdən qabaq, filan şəxsin məclisinə getmək haqqında düşünməmişdən qabaq, baxaq görək ki, Allah və Rasulunun dəvəti nədir? Səhabələrin, muhacirlərin, ansarların, Raşid-i xəlifələrin, Bədir əhlinin dəvəti nədir? Tabiunların, sələflərin dəvəti nədir? Onlar bu cür təhlükəli, xatalı, bidət, haram, zərərli fikirlər daşıyan insanların məclislərinə dəvət edib icabət ediblərmi? Sırf dəvətə icabət etmək lazımdır hədisin götürüb, aranızda salamı yayın hədisin götürüb, toy məclisidir, gedmək lazımdır hədisin götürüb, qardaş olmaq lazımdır, mehriban olmaq lazımdır, Ramazan ayı qardaşlıq, mehribançılıq, rəhmət ayıdır, ayələrin, hədislərin götürüb, belə şəxslərin dəvətinə gediblərmi? İcabət ediblərmi? Bunlara baxmaq lazımdır. Cavab, hamımızın bildiyi kimi xeyr. Getməyiblər, əksinə üz çeviriblər, əksinə insanlara da tövsiyə edib, nəsiyyət ediblər ki, getməyin. O məclislərdə təhlükəli fikirlər, bidət və zəlalət sözlər səsləndirən şəxslər var. O məclislərdə təhlükəli fikirlər, bidət və zəlalət sözlər səsləndirənlərə dəvət edənlər var, onları sevənlər var. Sən də onlar kim olarsan? Sənin də onlara qəlbin isnişər. Otur evində, ailənlə bərabər iftarını et. Yaxud yaşadığın yerdə, məsciddə cəmaatla bərabər iftarını et. Yaxud da əməl-i salih şəxslərin dəvətinə icabət et. Yaxınların, qohumların məclislərində ol, amma onların məclislərinə getmə. Ona görə də dəyərli qardaşlarım, Ramazan ayı gəlməmişdən qabaq həm özümə, həm də hamımıza nəsiyyət edirəm ki, hava əhlinin, zəlalət əhlinin, bidət əhlinin, hizbilərin, təkfirçilərin, xavariclərə qardaş deyənlərin, işıda insanları çağırıb, onları sevənlərin, ölkə başçısına dua etməyi yaltaqlıq hesab edənlərin məclislərinə getməyək. Dəvətlərinə icabət etməyək. Ümumi hədisləri götürüb dəvətə icabət etmək lazımdır. Qardaşlıq, mehribançılıq ayıdır, Ramazan ayı, cəmaat olağın, bunlara aldanmayaq. Bu hədisləri səhabələrin, sələflərin başa düşdüyü kimi başa düşüb əməl edək. Bəli, bu hədislər var. İman gətirmişik. Yeməyini ancaq mümin yesin və ancaq yaxşı adamlarla oturdur. Bu, əhl-i sünnə vəl cəmaatın bir-birinə aid olan mövzusudur. Bidət əhlinə aid deyil bunlar. Zəlalət əhlinə aid deyil bunlar. Onlar ilə oturub durub yoldaşlıq etməyə aid deyil.
Ona görə dəyərli qardaşlarım, Ramazan ayı gəlməmişdən qabaq bunlara yaxşı-yaxşı fikir verək. Onların iftar məclislərinə, əqiq məclislərinə, yaxud gəl bərabər təravih namazı qılaq məclislərinə getməyək. Allaha şükür, ailələrimiz var, qohumlarımız, yaxınlarımız var, qardaşlarımız var, məscidlərimiz var. Orada olaq, onlar ilə bərabər iştirak edək. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin.